Moskvanın mərkəzindən nominal müəllim şəxslər 2 nəfər atəş açıb. APA İnformasiya Agentliyi xəbər verir ki, bu barədə Rusiya Daxili İşlər Nazirliyi məlumat yayıyıb. Silahlı şəxslər onların pul ilə dolu çantasını oğurlayıb. Hadisəni törədənlər Mercedes markalı avtomobillə ərazidən uzaqlaşıblar. İnsident zamanı bir nəfər xəsarət alıb. İlkin məlumata görə oğurlanmış çantada 300 milyon rubl olub. Bankın yaxınlığında baş verən silahlı baskından sonra kompleks əməliyyat-axtarış tədbirləri davam etdirilir. Cinayətin planlaşdırılmış və məlumat əsasında törədildiyi müəyyən edilib, deyə hüquq mühafizə orqanları rəsmiləşdirib.